İsmailov Tarzan Alxanoğlu, Qəbələ sakini. Mənim sizə güc strukturlarından xahiş edirəm. Mənim maşınım budur. 2023 səhv eləmirəmsə 22-si 25-i arası Yevlaxda mən Kamaz vurub, yəni yan tərəfindən seyirib. Yəni maşın bu vəziyyətdədir. Həmin vaxt olan cərimə zadı nəyi var idi, hamısını ödəmişəm, heç bir problem yoxdur. Ancaq sadəcə olaraq, yəni bu əlimdədir. Bu ilin sentyabrın 9-undan bəri, axırıncı da dünən gecə gəlib. Dünən gecə 06-12-25-ci ildə, yəni maşın təbii edir. Həmən bu adreslərin 5 dənə protokol var. 3-cü qışlı bu maşın yerindən tərpənmir. 45, 50, 52, 65. Buna araşdırın. Yəni həmən küçədə mən nəinki maşınlar, bu maşın heç Qəbələdən çıxmayıb. Bu 2 ildən artıqdır bura nətər soxmuşam, elə durur. Üstün xalçası zadı, hamısı yerindədir. Mənə kömək eləsinlər.